Özəl pensiya sistemləri yaradılacaq. Bununla əlaqədar istənilən şəxs müraciət edə bilər. Bu barədə məlumat verən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev jurnalistlərə açıqlamasında onu da bildirib ki, martın 1-dən minimum əmək pensiyalarının artırılması bütün təqaüdçülərə şamil olunacaq. Minimum əmək pensiyalarının artırılması bütün qruplardan olan təqaüdçülərə aiddir və onlar 160 manatdan aşağı pensiya almayacaq. Yeni pensiya təminatı 233 min nəfərə şamil olunacaq. Onların da 140 mini 50 olan şəxslərdir. Hazırda müavinətlərin verilməsi üzərində də konseptual iş aparılır. Ölkədə mövcud olan ümumi müavinət növlərinin sayı 80-ə çatır. Konseptual hazırlıq yekunlaşdırdıqdan sonra cəmiyyətə təqdim olunacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev onu da deyir ki, özəl pensiya sistemləri yaradılacaq. Bununla əlaqədar istənilən şəxs müraciət edə bilər. Lakin özəl pensiya sisteminin yaranması üçün onun kommersiya və mənfəətlik tərəfi olmalıdır. O, birbaşa bağlıdır məşğulluq bazarından, əhalinin gəlirlərinin, əmək haqları ilə, onların üzərindən aparılan araşdırmalarla bağlıdır. Bugün Azərbaycanda həyat sığortası fəaliyyət göstərir. O, özü özəl pensiya sisteminin ilk pilləsidir. Əlbəttə, onların inkişafının müəyyən mərhələsində özəl pensiya fondlarına çevrilməsi də gözlənilən gözləntilərdən biri ola bilər. Özəl pensiya sisteminin tətbiqi pensiya sisteminin inkişafının 4-cü pilləsidir. İlk pillə olaraq bazı pilləsi, sığorta, yığım, daha sonra könüllülük pilləsi gəlir. Artıq Azərbaycanda sığorta pilləsi geniş, yığım pilləsi isə yeni tətbiq olunur. Vətəndaşların müraciəti gözlənilmədən bu ildən artıq 3600 nəfərə pensiya təyin olunduğunu deyən nazir onu da bildirdi ki, ilk doz dayanıqlı və operativ sosial təminat mərkəzi yaxın günlərdə fəaliyyətə başlayacaq. Əlirzay, Vüsal Nəsirov, Mehriban Əfəndiyeva xəbərlər.